Deməli, əziz insanlar, mənim bir balaca problemim var. Mən bir qız istəyirdim, qızı elçi göndərdim, vermədilər. Bax, indi həmin qız anasına deyirəm. O boyda Cənab Ali Başkomandan 30 il Ermənistana vaxt verir ki, torpağı qaytarın, vermədilər. Gördün neçə rəşadətli ordumuz aldı torpağı. Bax, indi mən də neçə ki xidmətdəyəm, fikirək, düşün. Sağ salamat qayıtsa belə bu uşaqlarla qızı qaçırdacam özüm bir. Nə tər lazımdır? Ordumuz torpağı ala bildi. Mən səndən qız alamadım bə kişi. Verəsən, verəsən, verməyəcəm qaçırdacam özüm bir. Qərif seyirə qaçırdacam. Baxasan qaçırdacam. İndi Paşinyan Qarabağa binokullan baxan kimi qızına binokullan baxarsam özüm bir. Qızı ya ver ya da ver. Başqa variant yoxdur.